dövlətin dövlətçiliyi necə olması şəhərə çıxanda şəhər mədəniyyətindən daha çox asılıdır. Şəhərdə sadəcə gəzdiyimiz zaman, sağa-sola baxdığımız zaman orada artıq görmək olar. Şəhərin arxitekturası necə pozulub? Qədim bir şəhərdə göydələnlər tikilirsə də, deməli artıq o şəhərdə hər hansı bir hüquqdan və insanların haqq ədalətindən söhbət gedə bilməz. Və ideal dövlət, dövlətçilik xalqın üzərində qurulub. Xalqdır dövlətin mənbəyi. Ancaq çox təəssüf olsun ki, onların istəklərinə uyğun hər hansı bir islahatlar həyata keçirilmir. İdeal dövlətçilikdə hakimiyyət güclə əldə saxlanılmır. Və bizdə isə problemli vətəndaşların qarşısında qapılar bağlanılır və onlarla danışılmır. Nümunə götürək, məsəl üçün, bizim şəhər meri insanlarla danışmır. Çünki əslində onu xalq seçib.